Azərenerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti Balababa Rzayevə şiddətli töhmət verilib. Baş nazir Əli Əsədov bununla bağlı sərəncam imzalayıb. Sərəncam əsasən 2024-cü il üzrə təsdiq edilmiş. Yanacaq enerji balansından qazdan istifadə istiqamətlərini pozaraq müvafiq qaydada razılaşdırmadan elektrik enerjisinin ixrac etdiyinə görə Azərenerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti Balababa Hüseynağa oğlu Rzayevə şiddətli töhmət elan edilib. Bu sərəncam imzalandığı gündən qüvvəyə minir.